Rəhbərimizə şükürlər olsun. Azərbaycan qardaşlar və əziz dostlar. Sizlər birinizin görməyə, sizinlə birlikdə bu məğaşadam. Sizə ən xoş arzuları diləyirəm. Əsas xəstələnməyin, sağlam olun. Rəbbə axtarın. Tanrının köməyi ilə hər şey yaxşı olacaq. Biz bu günləri kalamı öyrənməyə davam edirik. Bizim növbəti mövzumuz olacaq. Əvvəlcə duaidə Rəbbə minnətdar olar. Ata biz sənə minnətdarıq. Sənin məhəbbətinə və mərhəmmətinə görə minnətdarıq. Bizə bəxş etdiyin vaxta görə sənə minnətdarıq. Sənin sözünü oxuyub araşdıra bilərik. Sən bizə hikmət və arşıqlama ver. Rəbb kömək ol bizə. Qoy biz sənin saltanatında lazımlı və faydalı olarq. İsa məhəsin ismi ilə biz hər şeyə görə sənə minnətdarıq. Uca lardan uca olan Rəbbə, Atoq və Müdə əs ruha amin. Rəbbimizə şükürlər olsun. Bizim mövzumuz belə açılacaq. Məsihçinin dili təmiz olmalıdır. Kəlamı oxuyacağımız yer Efeslilərə məktub 4-cü fəsil 29-cu ayədir. Burada yazılıb: Ağzınızdan heç bir pis söz çıxıb olmasın, amma eşidənlərə xeyir versin deyə. Lazım olanda başqalarının inkişafına səbəb olan sözlər deyə. Bu günləri bizim belə inkişaf edici sözümüz var. Arzunuzdan heç bir pis söz çıxmasın. Amma eşidənlərə xeyr versin deyə lazım olanda başqalarının inkişafına səbəb olan sözlərdə. Mən istəyirəm biz əvvəlki ayələri kontekstdə oxuyaq. Göy burada yazılanlar bizə daha aydın olsun. Gəli 22-ci ayədən oxuyaq. Bu təlimə görə əvvəlki həyat tərzinizdən məxsus olub, aldadıcı ihtiraslarla pozulmaqda olan gündə məmlik kənara atın. Ruhun və əqlən yeniləşin. Əsl salihlik və müqəddəsliklə Allaha bənzər yaradılmış yeni məmlik Birinin. Buna görə yalanı kənara atın. Hər biriniz öz qonşunuza həqiqəti söyləyin. Çünki hamımız eyni bədənin üzvləriyik. Qəzəblənərkən günah işlətməyin. Günəş batmazdan əvvəl qəzəbinizi soyudub iblisə yer verməyin. Oğurluq edən artıq oğurluq etməsin. Əksinə, zəhmət çəkib öz əlləri ilə yaxşı əməl etsin ki, ehtiyacı olanlarla bölüşdürməyə bir şey olsun. Ağzınızdan hiçbir pis söz çıxmasın. Allah bu olsun. Sizinle de gəlirəm. Sağlıqla, xoşbəxtliklə, xeyir bax. versin deyə lazım olanda başqalarının inkişafına səbəb olan ne, sözlər deyim. Rəbiibizin şükürlər olsun. E, Burada deyilir bax. ki, çirik sözlərdən istifadə etmək olmaz. <gülüyor> Bizim <gülüyor> həyatımız məsciddə çox maraqlı qurulub. Bu günləri biz həyatımızı qururuq. Biz həyatımızı necə görə bilərik? Sizə əsasən görə bilərik. Nə deyirik, nə düşünürük? O da bizim həyatımıza gələcək. Məsih deyir, sənə imanına görə olsun. Bu günləri hər birimiz dediyimiz sözlərə görə məsuliyyət daşıyırıq. Düzgün və düzgün olmayan sözlərə görə məsuliyyət daşıyırıq. Biz Məsihə iman edəndən sonra xilas olduq. Günahlarımız bağışlandı. Əbədi həyatın miras saldıq. Bəs sonra nə olacaq? Bəzə sonraki vaxt inkişaf etməlidir. Bu da çox pisdir. Çünki hər şey inkişaf etməlidir. Məsihə gələn hər bir insan Məsihdə inkişaf etməlidir. Dünənə baş veribsə, artıq bu gün baş verməməlidir. Biz irəliləməliyik. İnkişaf etmək üçün rəblə sıx nüfiyyətiniz olmalıdır. Burada deyilir ki, pis sözlər deməyin. Bilirsizmisiniz, biz məsciddən əvvəl ağlımıza gələn hər sözü deyirdik. Laqey deməsin dediklərini biləndən sonra tilimizi qorumalıyıq. Çünki bizim həyatımızın nəticəsi onlardan asılıdır. Həmçinin də başqalarının başqaları ola bilsin ki, həlissanı tanımırlar. Biz o insanlara görə məsuliyyət daşıyırıq. Biz başa düşməliyik. Bizim sözlərimiz ya inkişaf ettirir. Yəni tə'effedir. Üçüncüsü yoxdur. Neytral mövqey yoxdur. Ya inkişaf ettirir, ya da dağıdır. Burada 29-cu ayədə yazılıb. Ağzınızdan heç bir pis söz çıxmasın. Amə işidənləri xeyr versin deyə lazım olanda başqalarının inkişafını səbəb olar sözlərlə deyir. Məsələn, çürük sözü öz özlüyündə nə deməkdir? Çürük nə deməkdir? Yeni xarab olmuş, zəhərlənmiş. Zəhər olan bir şeydir. Fiziki pis surət götürəcək. Heç ananın hansısa meyvə alanda baxırıq ki, əzi olmasın, çürük olmasın. Çünki çürük olanı yemək olmaz. Orda təhlükə var. var. Zəhərlənə bilər. Atıcı almanı götürüb dişləyəndə görürük ki, içərisi çürükdür. Biz o almanı tullayırıq, çünki bu alma yeməli deyil, o zəhərlidir. Kəlam deyir, sözdə buna bənzərdir. Əgər biz nəsa demək istəyiriksə, o tuzlanmış xeyzdar lütf ilə dolmalıdır. Lütfurlardan gələn xeyir duadıdır. Pis insana hansısa söz deyəndə çalışır pozitiv, düzgün sözlər deyək. Bu insanın həyatına güc, xeyir doğur getirən sözlər deyək. Kürsə insan əhvalı pisdir. Səninlə danışan kimi yaxşı əhval-ruhiyədə oldu. Həyatla doldu bulud sizləridir. Biz bu şəfaanın söz vasitəsi ilə insanlara gətirmək üçün çağrılmışıq. İnsanın onunsuz da problemləri var. Sənin evinə gəlmisən. Onu ruhlandırmaq lazımdır. Deməli, səki kulaqas, narahat <laughs> olma. Hər şey Kodakashir yaxşı olacaq. Noski indişiyor dost. Sabah şin olar. Cüretə. Prichodish chelovek. Agar şin yoxdursa, problem. İtk Deməli tanırısan həyatında nəyisə nail olmaqə çalışırsan. İnsana etmə pozitiv sözlər demək lazımdır. Bu sözlər insanları şəhpalandıra bilər. Digər tərəfdən biz insan evə gəlmişik. Görüc onu əfəli pisdir. Onu ruhlandırmaq qənnəzdir. Düzgün ol mənim sözlər deyirəm. O sözlər pozitivlik və xeyirduanı gətirmir. Bu küçüşları belə deməyəm. Hər şey tindir. Ara getsən pis olacaq. Belə halda insan əlləri yanına düşür. Negativ sözlər demək ki, ağıllı olmağa ehtiyac yoxdur. İnsanı inkişaf etdirmək üçün müdrük olmalısan. Çalam bizə deyir ki, səfil deyil. Vədirük olaq. Müdrüklük o deməkdir ki, nə baxsan bilikdən düzgün istifadə edirsən. Çalam bizə burada deyir, ağzımızdan heç bir pis söz çıxmasın. Məhz da belə olmalıdır. Amma eşidənlərə biblia xeyir biblia versin deyə lazım olanda başqalarının inkişafına səbəb olan sözlər deyil. Deməli biz nə etməliyik? İnsanı inkişaf ettirməliyik. Biz rəblə gəzəndə başa düşməliyik. Niçə deyilir? Niçəlüdür? Güçlü olanların zəifliklərini daşımalıdır. Bir çoxları deyirlər ki, biz güclüyük. Biz vaçibik. Lakin həqiqətlərdə heç kimə heç nə etmək istəmir. Deməli, insanın ağır vəziyyətində onu ruhlandırmaq lazımdır. Onu şaxtırtmaq lazımdır. İmçə vermək lazımdır ki, Rəbbə lazımlı olduğunu bilsin. Çox zaman bizə verdiyimiz qiymətdən insanın həyatı asılı olur. Negativ insanlar ətrafda olan hər şey dağıdırlar. Sonra onlar təəccüblənirlər. Nə mənim həyatımda içə baş vermiş? Bu kim o, dəpulsin Sənin həyatında da, necə yaxşı necə, bir hadisə baş verdi ki? Nəyə əsasən olsun a, ki? Çalamda aydın deyil. Öz, Öz sözlərilə məhkəmə oğlanacaq öz sözləri nə də bərait qazanacaqsan. Kəlam bizə konkret olaraq göstəriş verir. Çinli materialı kimə tutumu deyirəm, o, ən həyatımız onunla tikilirsə. Ona görə də kəlam bizə deyir, ağzınızdan heç bir pislik çıxmasın. Amma istənlərə xeyir versin deyə lazım olanda başqalarının inkişafına səbəb olan sözlər deyə. Qoy bizə lüt gətirsin. Qulaq asanlar üçün faydalı olsun. Kimlər səni eşidirsə, qoy onlar üçün faydalı olsun. Bu çox vacibdir. Əziz bacı qardaşlar və əziz dostlar, bir çox zaman sevgalı səbəb şeylər axtarırıq. Edərəm, Əslində isə hər şey çox sadədir. Hər şey bu səth üzərində yerləşir. Gündəlik həyatımızda nə edirik, nə danışırıqsa ki, ki bu gün fərqi göstərir. Yalnız salamlaşdırır yada dağıdır. Bizimlə yaşayan insanlar, bizimlə salamlaşan insanlar bütün bunları görürlər. Onlar istəyirlər ki, hər bir imanlı insanı imanda ruhlandırsın. Onların çətin anlarında köməyə gəlsin, yaxşı məsləhətlər versin, xeyirduaya gətirən məsləhətlər versin. Həyəcə verən məsləhətlərdirsə elə məsləhətlər vermə, verməsin ki, insan əli yanına düşsün. Aksinə, ruhlandırsın. İnsanı ruhlandıraraq həyatına davam etsin. Bu çox vacibdir bacı və qardaşlar. Biz bu sözlər deyəndə müqəddəs ruhu təqdir etmiş oluruq. Təsəvvür edirsinizmi? Müqəddəs ruh istəmir ki, çürük pis sözlər işlədə. Fayda gətirməyən sözlər işlədə. Növbəttə ruh onda kədərlənir. 30-cu ayədə deyilir. Allahın müqəddəs ruhunu kədərləndirməyin. Çünki sətin alınma günü üçün oruqlə möyrləndiniz. Biz onu necə kədərləndirə bilərik? Sözlər vasitəsilə düzgün olmayan iqrarlar vasitəsilə. Biz düzgün olmayan sözlər deyəndə müqəddəs ruhu təhqir etmiş oluruq. Təsəvvür edirsiniz? Mi? ona görə də nə səd deməmişdən qabaq düşünmək lazımdır biz nə demək istəyirik bu söz yaxşıdırmı pisdirmi faydalıdırmı faydasızdırmı ona görə də bacı qardaşlar biz sizin nə dediyimiz sözlərə görə məsuliyyət daşıyırıq Dəni isxodjet iz ağzınızdan heç bir söz çıxmasın amma eşidənlərə xeyr bərsin deyə lazım olanda başqalarının inkişafına səbəb olan sözlər deyəndə başa düşürsünüz və biz pis sözlər deyəndə inkişaf edici deyil dağıdıcı sözlər, imansız sözlərdir. Tanrı inamsızlıq üzündən öz xalqını məhv etdi. Təsəvvür edirsinizmi? İmansızlıq çox təhlükəli bir haldır. Biz Rəbbimizə inanmalıyıq. İnanmalı ki, Rəbbimizə xeyr dualandıracaq. Bizi kömək olacaq. O bizimlədir. Nə olursa olsun, Tanrı hər şeyi nizama qoyacaq. Ona görə də bizim vəzifəmiz Rəbbə itaat etməkdir. Nə olursa olsun, həyatımızda nə baş versə belə həyatımız itəatkarlıqda keçməlidir. İnanmalıyıq ki, imanlıya hər şey xeyrləyədir. Şükürəbən. Biz indi Efeslilərə məktub oxuduq. Həvari Pavl burada yazmışdır. İndi isə Matta'nın müjdəsi 12-ci fəsli 27-ci ayını oxuyaq. Burada artıq Məsih deyir. Çünki öz sözlərinə görə haqq qazanacaqsa. İvan Güləmatfeyə, güdə xristianların öz sözlərindən görə məhkum olunacaqsa. Nəki biz bayaq dedik. Məsih deyir. Çünki öz sözlərinə görə 19, haqq qazanacaqsan. Və, hə və, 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 və öz sözlərinə görə məhkum olunacaqsan. Bu ayənin kontekstini oxuyaq. Kontekst 8-ci ayədə başlayır. Bə <yib> Adslus ya, ağacı yaxşı, bəhrəsində də yaxşı deyil. Yaхуд ağacı pis, bəhrəsində də pis deyim. Çünki ağaç bəhrəsindən tanınır. Əyi gözəllərindən. Siz pis olduğunuz halda necə yaxşı şeylər söyləyə bilərsiniz? Çünki ürək doluluğundan ağız danışar. Yaşo o tam yaxşılıq xəzinəsindən yaxşı şeylər çıxarır. Kis adam isə pisliyin xəzinəsindən pis şeylər çıxarır. Mən sizə deyirəm. İnsanlar söylədikləri hər boş sözü üçün qiyamət günü hesab verəcəklər. Çünki öz sözlərində görə haqq qazanacaqsan. Lə öz sözlərinə görə məhkum olunacaq. Sən özünü cavradayırsan və asılıqlar olsun. Məsin dedi çox maraqlı ailələrdir. O deyir ağac bəhrəsindən tanınır. Yə ya ağacın yaxşı, bəhrəsinə də yaxşı deyir. Yaхуд ağacə pis bəhrəsinə də pis deyin. Albatta ki, Rə, burada ağac deyəndə insanın nəzərdə tutur. Ya ağacə yaxşı bəhrəsinə də yaxşı deyin, yaхуд ağacə pis bəhrəsinə də pis deyin. Məsih burada aydın deyir. Bu sözlərin ikinci mənası yoxdur. Burada deyilir. Ya ağacə yaxşı bəhrəsində də yaxşı deyin, yaхуд ağacə pis bəhrəsində də pis deyin hər çənin zamanı yaxşı və pis bəhrə gətirə bilməz. Bunun çünki ağac yaxşı bəhrə gətirə bilər ya da pis bəhrə gətirə bilər. Mümkün deyil ki, ağac bir il yaxşı bəhrə gətirsin, ikinci il pis bəhrə gətirsin. İkinci il yenidən növbə kimi yaxşı bəhrə gətirsin. Xeyr, bu mümkün deyil. <laughs> Ağaç eyni zamanda yaxşı və pis bəhrə gətirə bilməz. Ya fərsəhlər düz idi, ya da məsih. Üçüncüsü yoxdur. Ya məsih bu sözləri deyəndə düz idi, ya da fərsəhlər. Radik bəhrəsi yaxşı idi. O insanların həyatını dəyişdirə bilərdi. Fərsəhlərin bəhrəsi isə yalnız mənə çoxalmaydı. İsa fərsəhlərin üzünə deyirdi. Gürzəllər nəsli. Onlar pis olduqları halda yaxşı bəhrə gətirə bilməzdilər. Sözlər onların fikirlərində və xarakterdə açırdı. Biz dedik ki, insanların sözləri onların xarakterini və fikirlərini açır. İnsan nə haqqda danışsa, onun fikirləri və xarakteri də elədir. Əziz bacı-qardaşlar və əziz dostlar. Biz sizinlə başa düşməliyik. Məsli, Onun heçə yaxşı ağac idi. Çinçə yaxşı bəhrələr gətirirdi. Onun sözləri insanları şəfalandırırdı. Məsin dediyi sözlər insan varlığının dərinliklərinə kimi nüfuz edirdi. İnsanlar dəyişilirdilər. Tamamilə başqaçır olurdular. Daşvari seylər nə deyirdilər? Ətoştu gəvürdüyü. Verselər danışanda insanlar çorlanmışdılar. Onlar başa düşə bilmirdilər. Nə dediklərini, nə etdiklərini bilmirdilər. Çünki onların sözləri əməlləri ilə üst-üstə düşmürdü. Məsəl onların üzünə deyirdi. Ey gözəllər nəsli. Təşəkkür edirsiniz mi dindar insanların üzündən bu sözü demək, nə deməkdir? Ey gözəllər nəsli siz insanların üzərinə ağır boyunduruq qoyursunuz Özləri isə, isə barmaqnızı belə tərpətmirsiniz. Onlar insanların üzərinə ağır boyundurub qoymuşdular. Özləri isə içətmək istəmirdilər ona. Görürdüm məsəl onları göstərərək deyir. Onların varlığının necə olduğunu üzlərinə deyir. Çünki heç bir sadə insan bu sözləri fərsi liderlərin üzünə deyə bilməzdi. Lakin məsəl üçüzlü deyildi. O həmişə özə dəyirdi. Məsih budur dediyəsə, yaxşı bəhrə gətirmək necə də vacibdir. Dədin ilə əməli eyni olmalıdır. Elə olmasın ki, pəşəstə başqa cür hərəkət edəsəm. Fərsəələr əsas belə hərəkət edirdilər. Ona görə də Məsih onların üzərinə eşhad edirdi прямо в лицо. Онларни hər cür adlandırırdı. Rənglənmiş qəbir, ilan və s. Qaftondan ibarətdir ki, Məsih onların düz nə deyirdi? Buna deyilir ki, biz dediyimiz sözə görə məsuliyyət daşıyırıq. Qalanda konteksti adı belə adlandırılır. On tərəfə görə məsuliyyət daşımır. Biz dediyimiz sözlərə görə məsuliyyət daşıyırıq. Təzəvür edirsinizmi? Dediyimiz hər bir kəlmə bir gün həyatımıza gələcək. Biz ondan heç yerə qaça bilməncəyik. Vaxt gələcək, biz bu vəziyyətlə üz-üzə gələcəyik. O bizim həyatımıza gələcək, böyüyəcək. Ondan qurtulmaq mümkün olmayacaq. Maraqı sodur ki, bizim dediklərimiz hər söz həyatımıza bəhrə verəcək ondan qurtulmaq mümkün olmayacaq. Onu çeynəməyə məcbur qalacağın. Təsəvvür edirsənizmi? Ona görə də məsəl bu haqqda bizi xəbərdar edərək deyir. Biz diqqətli olmalıyıq. Çünki öz sözlərindən görə haqq qazanacaqsan və sözlərinə görə məhkum olunacaqsan. Bizim bugünkü mövzumuz da deyildir. Çirib sözlər işlətməyin. Çünki sözlər insanı mənif etməyə qadirdir. Həmçinin də həyat verməyə qadirdir. Bir halda sənə həyat verir, o bir halda səni mənif edir. Əlbəttə ki, bizim öz həyatımızda da belə nümunələr var. Nə zaman bizim ünvanımıza deyilən sözlər bizi zənginləşdirib, bizə xeyir doğurur, eləcə də başqa nümunələr var. Nə zaman bizim ünvanımıza çürük sözlər deyilir? O bizim bütün həyatımızı məhv edir. Biz bu günə kimi onu xatırlayırıq. Bizə çoxlu problemlər gətirib. Ona görədə ki, Allah bizi öyrədir. Məsihə qədər biz bu şeyləri bilmirdik. Tanrıya da biz başladı. Lakin məsələ olduğumuz vaxtda başa düşməliyik ki, biz Tanrının evladlarıyıq. İnsanları xeyr dualanırmalıyıq. Bizlər dəəni poнимаyırıq. Yazıb ki, lənətləməyin. Xeyr dualandırın. Bizi zanlıları xeyr dualandıraq da. Onların həyatına xeyirli sözlər deyəndə, həyatları zənginləşir. Onların həyatlarına xeyr dua gəlir. Vaxt gələcək, bu insanlar dəyişəcəklər. Onların həyatına deyilən sözlər onları hər hansısa çətin vəziyyətlərdən çıxardacaq. Əziz bacı qardaşlar, biz sizinlə başa düşməliyik. Messiyə dediklərini eşidib icra etmək çox vacibdir. Мы должны с вами понять. Ya bu məktubu 1-ci fəsil 26-cı ayəni oxuyaq. Görək burada nə haqqında yazılıb. Kinin İyaqova. Əgər sizdən biri özünün mömin olduğunu düşünür, amma ürəyini aldadıd öz dilini yeyənmirsə məmnilik puçdur Allahın zorundadır pak və noksansız məmnilik budur yetimlərə no, və dullara onların nəziətlərində qayğı göstərmək və özünü dünyadan qoruyub to -u, to -u, ləkəsiz olmaq gəlin 22-ci ayədən oxuyaq bu kəlamın icracısı <laughs> olub yalnız eşidənlər olub özünüzü aldatmayın yaqu bizi səsləyir deyir bu kəlamın icracısı <laughs> olub yalnız eşidənlər olub özünüzü aldatmayın başqa səslə desək bir çox insanlar eşidirlər lakin onlar sözü icra etmirlər kəlam deyir ki, sözü icra edənlər olsun. Yalnız eşidənlər olub özünüzü aldatmayın. Sonra deyilir, çünki kəlamı eşidən amma icraçısı olmayan şəxs Güzgüdə öz özünün izgilərindən baxan adama bənzəyir. O öz özünə baxır kənara, şəkil çəkir və dərhal necə olduğunu unutdur. Lakin kamil qanına, azadlıq qanına diqqətlə baxın. Ona bağlı qalan şəxs unutqan eşidən deyil, əməldə icraçıdır. Belə adam öz işində nə bəxtiyardır. Bax, Yaqubar da deyir. Lakin kamil qan, azadlıq qanını diqqətlə baxın, halb ona bağlı kalan şahıs Apostulun eşitdən deyil, əməldə icraçıdır. Belə adam öz işində nə bəxtiyardır. Rəhmə şükürlər olsun. Tanrı Yaqub vasitəsi ilə bizi kəlamə yönəldərək deyir. Biz məsih dediyi sözləri nüfuz edəndə, qamil qanına, azadlıq qanına diqqətlə baxıb ona bağlı qalan şəxs unutdan eşitdən deyil, əməldə icraçıdır. Belə adam öz işində nə bəxtiyardır. Başqa söz də desəm öz hərəkətlərində xoşbəxt olacaq. Şükür rəbbə. Sonra deyilir: "Əgər sizdən biri özünü mömin olduğunu düşünür, amma ürəyini aldadır, öz dilini yeyənmirsə, onun möminliyi fojdur." Biz öz möminliyimizi burada yazılan kimi göstərməni deyil, o mömin olduğunu düşünür. Lakin öz bilmək yəni bilmir. Mömin olmaq çox yaxşıdır, lakin insan özünü mömin olduğunu bilib necə gəldi danışırsa, bu əbəs yerədir. Bu möminlik yolu əhatə edən insanlar üçün bədbəxtliyə çevrilə bilər. Ona görə də kəlam deyir. Mömin olmaq yaxşıdır, lakin biz insanları düzgün yönəltməliyik. Onları yanlışlığa gətirmək olmaz. İnsanlar həqiqətən bizə baxanda alovlana bilsinlər. Çünki insanlar Tanrıya yaxınlaşırlar. Onların ehtiyacları var. Hansızsa problemi və ağrısı var. Ona görə görmək istəyir. Əlbəttə ki, işığı görmək istəyir onu başa düşüb dəstəkləyən insanları görmək istəyir. Onlar gələndə ağlına nə gəldiyini danışan insanları görəndə büdriyirlər. Kəlanda deyirlər, vay o adamın halına ki, kimin vasitəsi ilə büdrəmə gəlir. Mən bir dəfə ki, gələndə düşünmədən danışan insanları gördüm. Yeni gələn insan belə şeylərdən yığıla bilər. Dilini saxlamaq çox vacibdir deyil, iki ağızlı qılıç kimidir. Dil vasitəsilə elə söz demək olar ki, insanın bütün həyati altüst olar. Eləcə də dilbazdır. Elə söz demək olar ki, insan müvəqqəti sərulla dolar və hər zaman onu yaxşı xatırlayır. Havari Pavel bizi çürüb söz söyləməməyə çağırır. Kəlamda yazılıb ki, "Kamil qanuna nüfuz edək. Belə etsək, mənəmin ki, Tanrı bizi xeyr dualandıracaq, kömək olacaq." Biz balansı tapa biləcəyik. Tanrının sərni üçün faydalı olacaq. İnsan kamil qanuna nifuz edəndə tanrı ilə danışmağa başlayır. Nə üçün çox zaman insanlar nə edəcəklərini bilmirlər? Çünki onlar Tanrını tanımırlar. Onunla nisiyyət də olmurlar. Bəlkə özlərini imanla adlandırırlar. Lakin Tanrı ilə nisiyyət də olmurlar. Anılar, etmirlər, hər hansısa bir təbliğə qulaq asırlar. Düşünürlər ki, kifayətdir. Aslında bu kifayət deyil. İnsanın Tanrı ilə şəxsi ünsiyyəti olmalıdır. Onda Tanrı sizin ruhunuza vacib açıqlamaları verəcək. Siz məsəhin bədənində lazımlı yerdə olacaqsınız. Bu təndirə hər birimizdən istifadə edə bilərik. Hər birimiz öz sözümüzlə, öz hərəkətlərimizlə fayda gətirərik. İnsan çox bacarıqlıdır. Deadpool hər bir insandır. İstedad var. Əgər biz ciddi olaraq Məscidində dedikləri icra etmək istəsək Mən əminəm ki, çoxlu bəhərə gətirəcəyik. Əgər biz məsih demədiyini sə, onda Tanrının səltənətindən çoxlu ziyan vura bilərik. Belə bir ayə var, rədd deyir. Mənimlə olmayan mənə qarşıdır. Mənimlə yığmayan dağdır. Mən dağdan insan olmaq istəmirəm. Mən bütün həyatım boyu yaxşı bəhrə gətirən insan olmaq istəyirəm. Qoy bu bəhrə bir çox insanlar üçün xeyr dualı olsun. Bizim bugünkü mövzumuz belə adlanırdı. Messihçinin dili təhqiramandır. Çirkin sözlər deməməlidir. Çürəbəm. Mən düşünürəm ki, Tanrı bu gün hər birimizin rəyinə nəsas etdi. Əziz bacıq qardaşlar və əziz dostlar, xeyrdualı olun, görün Tanrı sizin ürəklərinizi doldursun. Bu gün danışdığımız mövzunu sizin üçün daha da dərindən açsam, biz həqiqətən də başa düşərik, bizim sözlərimiz fayda gətirdiyi kimi, ziyan da vura bilər. Baxır necə ondan istifadə edirsən. Rəbbi sizə xeyr dua versin. Görüşənədək.